Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yenidən xoş gördük. Bugün Dövlət İmtahan Mərkəzinin 2009-2023-cü il arasında keçirdiyi sınaq və qəbul imtahanlarından 7-cisini işləyirik. Yəni, gəlib çıxdıq 7-ci sınağa. Deməli, başlayırıq 51-ci sualla. Verilmiş fotokatod üçün voltamper xarakteristikaları verilmişdir. A və B qrafiklərinə uyğun hansı fiziki kəmiyyətlərin qiyməti eynidir? Burada U, yəni gərginlik oxu üzərində qrafiklərin hər ikisinin gərginliklərin eyni olduğunu görürük. Yəni, saxlayıcı gərginliklər eynidir. Onda UA bərabərdir UB yaza bilərik. Gərginliklər əgər eynidirsə, fotoelektronların maksimal kinetik enerjisi üçün nə deyə bilərik? EU saxlayıcı bərabərdir Y kinetik. Yəni, kinetik enerji saxlayıcı gərginliklə elektronların yükünün hasilinə bərabərdir. İndi, əgər saxlayıcı gərginlikləri A və B üçün saxlayıcı gərginliklərin eyni olduğunu deyiriksə, onda deyə bilərik ki, kinetik enerjilər də eynidir. Yəni, fotoelektronların maksimal kinetik enerjisi A və B qrafiklərində eynidir. Bunda birincisi doğrudur. İkincisi, düşən işığın tezliyinin eyni olduğunu deyir. Düşən işığın tezliyi üçün baxaq. Einsteinin fotoeffekt üçün verdiyi tənlikdən H-nü bərabərdir çıxış işi üstəgəlinsin kinetik enerji deyirik. Buradan verilmiş fotokatod üçün demək, hər ikisinin çıxış işinin eyni olması deməkdir. Yəni, çıxış işinin sabit olduğu anlamına gəlir. Və biz dedik ki, kinetik enerjilər eynidir. Əgər kinetik enerjilər də eynidirsə, onda burada tezliklər də eyni olmalıdır. Yəni, düşən işığın tezliyi də eynidir, ikincisi də doğrudur. Deməli, 1 və 2 olacaqdır. Sualımızın cavabı B variantı. 52-ci sualda. Difraksiya qəfəsində alınan birinci tərtib maksimumda 2 şüası hansı rəngdədir deyə bizdən soruşur. Deməli, difraksiya spektrində qırmızı, narıncı, sarı, yaşıl, mavi, göy, bənövşəyi şəklində sıralanır. Burada görürük ki, yaşıl və göyün arasında mavi rəngli işıq şüası olmalıdır. Deməli, sualımızın cavabı Y variantıdır. Davam edirik 53-cü sualla. Bir cins maqnit sahəsində qüvvə xətlərinə perpendikulyar yerləşdirilmiş cərəyanlı düz naqilə təsir edən amper qüvvəsinin cərəyan şiddətindən asılıq qrafiki verilmişdir. Naqilin aktiv hissəsinin uzunluğu hansı ifadə ilə təyin olunur? Deməli, maqnit sahəsində yerləşdirilmiş cərəyanlı naqilə amper qüvvəsi təsir edir və amper qüvvəsi IBL şəklində təyin olunur. Sinus alfanı ona görə yazmırıq ki, perpendikulyar dediyi üçün sinus 90-da bir alır və yazmağa ehtiyac görmürük. İndi bizə naqilin aktiv hissəsinin uzunluğu soruşur. Yəni, biz bu düsturdan L-i tapmalıyıq. L bərabərdir amper qüvvəsi bölünsün cərəyan şiddəti vurulsun maqnit induksiyası. Yəni, FA bölünsün I vurulsun B. İndi, buradakı üç bucağa baxsaq. FA qarşıda olan katetdir. Qarşı katetin bitişik katetə nisbəti, yəni FA-nın I-yə nisbəti tangensə bərabərdir. Deməli, burada FA bölünsün I yerinə biz tangens alfa deyə bilərik. Qarşı katetin bitişik katetə nisbəti tangens alfa adlanır. Aşı məxrəcdə də bir dənə B var. Tangens alfa bölünsün B. Sualımızın cavabı Y variantı olmalıdır. Davam edirik 54-cü sualla. Hansı ifadə fotoeffekt üçün enerjinin saxlanma qanunu riyazi ifadəsinə uyğundur? Fotoeffekt üçün Einsteinin tənliyi H-nü bərabərdir çıxış işi üstəgəlinsin kinetik enerji, yəni A üstəgəlinsin MV kvadrat bölü 2 şəklində yazılır. 55-ci sualla davam edirik. Elektron bir cins maqnit sahəsində 8-10 üstü 6 metr bölü saniyə sürətlə hərəkət edərək radiusu 4 cm olan çevrə cızır. Elektronun dövrətmə periodunu hesablayın. Çevrə üzrə hərəkətdə sürət üçün V bərabərdir 2πr bölünsün T şəklində bir düstur yazırıq və biz buradan dövrətmə periodunu, yəni T-ni hesablayacaq. Onda yazacaq T bərabərdir 2πr bölünsün V. Buradan T-ni tapsaq T bərabərdir 2 vurulsun π-nin qiyməti 3, radiusunda 4 cm verib. Santi demək 10 üstü mənfi 2 deməkdir. 4 10 üstü mənfi 2 və sürətin qiymətinin də 8 10 üstü 6 olduğunu verib. Burada yazıram 8 10 üstü 6. İndi burada 2 və 4-ü bir-birinə vuranda 8 olur və buradakı 8-dən ixtisar gedir. Geriyə görək ki, nə qaldı? Geriyə bərabərdir 3 vurulsun 10 üstü mənfi 2. Burada 10 üstü müsbət 6 kəsirin sürətinə çıxanda olur 10 üstü mənfi 6 və üstlər toplanır. Yəni 3 10 üstü mənfi 8 olur. 3 10 üstü mənfi 8 ya da bunu yaza bilərik 30 vurulsun 10 üstü mənfi 9 kimi. 10 üstü mənfi 9 nano deməkdir. Yəni 30 nano saniyə sualımızın cavabı Y variantı olacaqdır. 56-cı sualda. Çevrə üzrə bərabər sürətli hərəkətdə bir tam dövrə sərf olunan zaman dövrətmə periodu adlanır. Sualımızın cavabı Y variantıdır. 57-ci sualda.
Tormoz yolunun verilmiş cismin başlanğıc impulsundan asılılıq diaqramında hansı nöqtə ona təsir edən sürtünmə qüvvəsinin ən kiçik qiymətinə uyğundur? Tormoz yolu üçün S tormoz bərabərdir V0-ın kvadratı bölünsün 2A yaza bilərik. Buradan biz yuxarında aşağında M-ə vursaq, onda yaza bilərik MV0 kvadratı bölünsün 2MA bərabərdir. İndi burada MV0 kvadratı, indi yuxarını bir dənə də M-ə vuracaq, onda olacaqdır. M-in kvadratı V0-ın kvadratı bölünsün 2M vurulsun MA bərabərdir. İmpuls bilirik ki, P bərabərdir MV0 şəklində. Yəni, impulsun başlanğıc qiyməti bu şəkildə müəyyən olunur. Onda biz burada kvadratlar olduğu üçün yuxarıda yaza bilərik P0-ın kvadratı bölünsün MA-nın yerinə sürtünmə qüvvəsini yazacaq. Yəni, 2M vurulsun sürtünmə qüvvəsi. İndi, burada sürtünmə qüvvəsinin ən kiçik qiymətinə uyğundur deyir. Sürtünmə qüvvəsinin kiçik olması demək, buradakı tormoz yolunun böyük olması deməkdir. Biz gəlin sürtünmə qüvvəsini hesablayaq. Buradan F sürtünmə bərabərdir P0-ın kvadratı bölünsün 2M. Tormoz yolunu da attıq bura. S tormozu da məxrəcdə. İndi sürtünmə qüvvəsinin kiçik olması üçün buradakı P0-ın qiyməti kiçik olmalıdır. Yəni kəsrin sürəti kiçik, məxrəci isə böyük olmalıdır. P0-ın kiçik, S tormozun böyük olduğu yer isə burada 2 nöqtəsidir. 2 nöqtəsində tormoz yolu böyükdür, impuls isə kiçikdir. Və beləliklə 57-ci sualımızın cavabı A variantı olmuş olar. 58-ci sualda üfüqi istiqamətdə bərabər sürətlə hərəkət edən arabacıqdan şaquli istiqamətdə yuxarı daşı atılmışdır. Arabacıqla bağlı hesablama sistemində daşın hərəkət trayektoriyası necə olar? Videodan da gördüyümüz kimi, burada traktorun qoşqusu sabit sürətlə hərəkət edir və sabit sürətlə hərəkət edən qoşqunun içərisində tullanan insan yuxarı-aşağı doğru düz xətt boyunca hərəkət edir. Və nəticədə bunun trayektoriyası düz xətt olmuş olur. 59-cu sualda. Cərəyan şiddətinin zamandan asılılığı i bərabərdir 2 kosinus 50 pt düsturu ilə verilib. Cərəyan şiddətinin amplitud qiymətini hesablayın. I bərabərdir im kosinus omega t verilir. Və burada kosinusun və ya sinus ola bilərdi. Kosinus və ya sinusun qarşısında duran bu qiymət cərəyan şiddətinin amplitud qiyməti, yəni maksimal qiymətidir. Və burada kosinusun qabağında duran 2 olduğu üçün cərəyan şiddətinin amplitud qiyməti 2 amperə bərabərdir. Davam edirik 60-cı sualla. Şəkildə mayenin və onun doymuş buxarının sıxlığının temperaturdan asılılıq əyriləri verilmişdir. Hansı nöqtə uyğun temperaturda qazı sıxmaqla mayeyə çevirmək olar? Burada iki nöqtəsinə uyğun temperatur böhran temperaturu adlanır. Böhran temperaturu elə bir temperaturdur ki, o temperaturdan yuxarı olan bütün nöqtələrdə qazı mayeyə çevirmək olmur. Yəni, temperatur o qədər böyükdür ki, onu nə qədər sıxsan da mayeyə çevirə bilmirsən. Amma böhran temperaturundan kiçik olan temperaturlarda, yəni burada bir nöqtəsindən söhbət gedir, burada qazı sıxmaqla mayeyə çevirə bilərsən. Zatən burada görürsən ki, 2, 5, 3, 4 hamısı bu qrafikin sağ tərəfində yerləşib. Bir dənə sol tərəfində yerləşən 1-dir. Deməli, həmən nöqtədə qazı mayeyə çevirmək olar. Və beləliklə, sualımızın cavabı C variantı olacaqdır. 61-də tezliyi 2.5 Hz olan dalğada 2 saniyədə 10 metr məsafə yayılarsa dalğanın uzunluğunu hesablayın. Deməli, tezliyini verib və burada zamanı və məsafəni verib. Birinci növbədə biz sürəti hesablaya bilərik V bərabərdir 10 metr məsafəyə yayılıb 2 saniyə müddətində. Deməli, V bərabərdir 10 metr bölünsün 2 saniyə. Bu da bərabərdir 5 metr bölü saniyə. Deməli, sürəti 5 metr bölünsün saniyə imiş. Tezliyini isə verib 2.5 Hz. Biz buradan dalğa uzunluğunu hesablaya bilərik. V bərabərdir lambda vurulsun nü düsturundan. Biz lambdanı hesablasaq, lambda bərabərdir V bölünsün nü olar. V-nin, yəni sürətin qiyməti 5, tezliyin qiyməti 2.5, 5-i də 2.5-ə bölərik və 2 almış olarıq. Sualımızın cavabı 2 metr. Y variantı olacaqdır. 62-ci sualda elektrik sahəsi yüklü cisim üzərində mənfi 5 joul iş görərsə, yüklü cismin bu sahədə potensial enerjisi necə dəyişər? Görülən iş bilir ki, X işarə ilə potensial enerjinin dəyişməsinə bərabərdir. Yəni, A bərabərdir mənfi delta Y potensial. Burada əgər görülən işin mənfi 5 joul olduğunu verirsə, bura əgər mənfi 5-dirsə, onda potensial enerji, baxın, mənfi
Onda delta E potensialın qiyməti müsbət olmalıdır. Burada zaten mənfi var idi. Onda bu hissə müsbət olmalıdır. Yəni bura müsbət 5 yazsan, buradakı qabağında da mənfi var, mənfi 5 olar. Yəni potensial enerjinin dəyişməsi 5 joule olar. Bu deməkdir ki, potensial enerji 5 joule artar. Bax, potensial enerjinin dəyişməsi məsələn mənfi olsaydı, buradakı mənfi ilə buradakı mənfi müsbət olardı, müsbət 5 olardı. Amma burada mənfi 5 deyir. Onda potensial enerjinin dəyişməsi müsbətdir. Yəni artmalıdır. 5 joule artar və sualımızın cavabı B variantı olmuş olar. 63-də verilmiş kütləli bir atomlu ideal qaz üzərində qapalı proses aparılmışdır. Diaqramın hansı hissəsində və ya hissələrində termodinamikanın birinci qanunu Q bərabərdir A' şəklindədir? Termodinamikanın birinci qanunundan bilirik ki, qaza verilən istilik miqdarı onun daxili enerjinin dəyişməsinə və qazın iş görməsinə sərf olunur. Biz burada Q bərabərdir A' yazırıqsa, onda delta U-nun 0 olduğunu deyirik. Delta U bərabərdir 0 nə deməkdir? Yəni, daxili enerji dəyişmir. Daxili enerji temperaturdan asılıdır. Daxili enerji o zaman dəyişməz ki, temperatur dəyişməsin. Yəni, temperaturun dəyişmədiyi aralıqda daxili enerji də sabit qalacaq. Burada görürük ki, 3 və 4 aralığında temperatur sabitdir. Məsələn, burada 5-dirsə, 5 olaraq da qalır. Yəni, 3-4 aralığında temperatur sabitdir. Temperatur sabit olduğu üçün daxili enerji də sabitdir. Yəni, daxili enerjinin dəyişməsi 0-dır. Nəticədə Q bərabərdir. A' şəklində olur. 3-4 prosesində temperatur dəyişmir, daxili enerjinin dəyişməsi də 0 olur və beləliklə sualımızın cavabı B variantıdır. 64-cü sualda hansı mülahizə doğrudur? Temperatur artanda yarım keçiricinin müqaviməti artır deyir. Xeyr, yarım keçiricilərin müqaviməti temperaturdan tərs asılıdır. Yəni, əgər temperatur artırsa, yarım keçiricinin müqaviməti azalmalıdır. Amma burada artır deyir, yanlışdır. 2-də deyir ki, metalın müqaviməti artır. Bəli, metalın müqaviməti temperatur artanda artır. Hətta belə bir düstur var. R bərabərdir, R0, 1 üstə gəlinsin, alfa T. Yəni, burada T əgər dəyişərsə, artarsa, buradakı müqavimət də artmalıdır. Yəni, ikinci variantımız doğrudur. 3-cü də deyir ki, elektrolitin müqaviməti artır. Xeyr, elektrolitin müqaviməti də temperatur artanda azalmalıdır. Onda 3-cü variantımız da səhvdir. Yalnız temperatur artanda metalın müqaviməti artır və sualımızın cavabı yalnız 2D variantı olur. 65-də 10 vurulsun metr hansı fiziki kəmiyyətin vahidinə uyğundur? 10 müqavimətin vahididir, 10 vurulsun metr isə xüsusi müqavimətin vahididir. Baxın, düsturu belə yazırdıq. R bərabərdir, rho L bölünsün S. Buradan biz rho-nu, yəni xüsusi müqaviməti hesablasaq, rho bərabərdir, L-i aşağıda, R-dən S-i də yuxarıda yazarıq. Burada R müqavimətdir, müqavimətin vahidi 10-dur. Burada S sahədir, sahənin vahidi metrin kvadratıdır. L burada uzunluqdur, vahidi metrdir. Burada metrin kvadratı ilə burada metr gedəndən sonra geriyə 10 vurulsun metr qalır. Deməli, xüsusi müqavimətin vahidi 10 vurulsun metrdir. Sualımızın cavabı B variantıdır. 66-cı sualda. Parçalanmamış nüvələrin N sayının başlanğıc nüvələrin N0 sayına nisbətinin zamandan asılı qrafiki verilmişdir. Radioaktiv maddənin yarım parçalanma periodunu hesablayın deyə bizə soruşur. İndi burada görürük ki, 2-də 1, yəni qalan nüvələrin sayı yarısı qədərdir və həmən zamana 6 dəqiqə verib. Deməli, yarım parçalanma periodu ilə 6 dəqiqə olmalıdır. Bunu necə bildik? Başlanğıcda tutaq ki, burada N bölünsün N0 nisbət verir. Başlanğıcda tutaq ki, 32 dənə nüvə var idi. Bir dənə yarım parçalanma periodu qədər zaman keçəndən sonra, yəni yarısı parçalanıb yarısı qalmalıdır. 32 dənədən qalanı 16 dənə olmalıdır. İndi buradan N bölünsün N0 nisbətini hesablasaq, bərabərdir. N-in qiyməti 16, N0-ın qiyməti 32. 16 bölü 32, 1 bölünsün 2. Yəni, yarısı parçalanıb, yarısı qalıb. 2-də 1-i qalıb deməkdir. Başlanğıcdan, yəni 2 dənədən 1 dənəsi və ya 32 dənədən 16 dənəsi qalıb deyə bilərik. Yəni, yarım parçalanma periodu keçəndən sonra başlanğıcdakı 32 dənə nüvədən yarısı parçalanıb, yəni 16 dənəsi parçalanıb, 16 dənəsi də qalıb və bunların nisbəti 1 bölü 2-yə bərabərdir. Yəni, 1 bölü 2 zaman anı, hansı zaman anıdırsa, həmən zaman anı bizə yarım parçalanma periodunu verir. Beləliklə, yarım parçalanma periodunun qiyməti 6 dəqiqəyə bərabərmiş. Davam edirik 67-ci sualla. Bir cins maqnit sahəsində hərəkət edən naqillərdə yaranan induksiya elektrik hərəkət qüvvələri arasında hansı münasibət doğrudur? Bir cins maqnit sahəsində hərəkət edən naqillərdəki induksiya elektrik hərəkət qüvvəsi B vurulsun, L vurulsun, V şəklində müəyyən olunur. Burada birincisi üçün uzunluğun L, sürətin də V olduğunu görürəm.
Onda birincisi üçün B vurulsun, L vurulsun, V yaza bilərik. İkincisi üçün B vurulsun, uzunluq 2L, sürət isə 2V. Onda bu olar 4BLV. Bizdən aralarındakı nisbəti Y1 bölünsün, Y2 bərabərdir. Birincisi üçün B vurulsun, L vurulsun, V. İkincisi üçün isə 4BLV yaza bilərik. Buradan BLV-ləri ixtisar gedəndən sonra 1 bölü 4 qalır. Çarpaz şəkildə vursaq, Y2 bərabərdir, 4Y1 yaza bilərik. Yəni, ikincinin elektrik hərəkət qüvvəsi birincidən 4 dəfə böyükmüş. Sualımızın cavabı C variantı olar. 68-ci sualla davam edirik. Məftilin nisbi uzanması 2 dəfə azaldıqda məftildə yaranan mexaniki gərginlik necə dəyişər? Məftildə yaranan mexaniki gərginlik onun nisbi uzanması ilə düz mütənasib asılıdır. Yəni, əgər nisbi uzanma 2 dəfə azalırsa, onda mexaniki gərginlik də 2 dəfə azalmalıdır. Yerin süni peykinin dövrətmə periodu nə qədər olmalıdır ki, yerdə sükunətdə olan müşahidəçiyə nəzərən o həmişə eyni yerdə görünsün. Yerin dövrətmə periodu 24 saatdır. Yerdə sükunətdə olan müşahidəçiyə görə həmişə eyni yerdə görünsün. Baxın, bu nə deməkdir? Məsələn, tutalım ki, bu yerdir. Bu da yerin süni peykidir. Bir dənə peyk var burada. İndi bu yer 24 saat ərzində dönəcək. Buradakı cisim də 24 saat ərzində dönərsə, onda buradakı müşahidəçi, məsələn, A nöqtəsindəki müşahidəçi buradakı cismi sükunətdə görər. Çünki hər ikisi 24 saat ərzində bir tam dövr edir. Onda sualımızın cavabı A variantı olar. 70-ci sualda cismin kinetik potensial və tam enerjilərinin zamandan asılı qrafikləri verilmişdir. Bu cisim necə hərəkət edir deyir. Başlanğıcda baxırıq ki, deməli bu kinetik enerji başlanğıcda get-gedə azalır. Baxın, başlanğıcda maksimal bir qiymətə sahibdir və kinetik enerji get-gedə azalıbmış. Sonra sıfıra düşmür amma azalır, sonra müəyyən bir qiymətdən sonra artmağa başlayır. Deməli, kinetik enerjinin sıfıra düşmədiyi bir hərəkət lazımdır bizə. Həmən hərəkət üfüqə bucaq altında atılmış hərəkətdir. Üfüqə cisim bucaq altında atılanda get-gedə yavaşlayır, amma burada yuxarıda dayanmır. Çünki bu istiqamətdə getdiyi üçün burada dayanmır, burada hər hansı bir kinetik enerjisi var. Amma kinetik enerjisi get-gedə azalır. Kinetik enerjisi ən kiçik burada olur və potensial enerjisi ən böyük burada olur. Çünki potensial enerji bilirik ki, MJH şəklində müəyyən olunur. Yəni, ən böyük hündürlük burada olduğundan dolayı potensial enerji də ən böyük buradadır. Yəni, burada potensial enerji maksimal qiymətə çatır və sonra potensial enerji yenidən azalmağa başlayır. Çünki cisim yerə yaxınlaşır və hündürlük azalır. Deməli, cisim üfüqə bucaq altında atılmışdır. Yeri gəlmişkən bu suallar qəbuldan çıxarılıb, bu tipdə suallar. Amma sualların içərisində var idi deyə yenə də izah etməli olduq. 71-ci sualda verilmiş rəqs konturunda yaranan sərbəst elektromaqnet rəqslərinin məxsusi tezliyinin kondensatorun yükünün amplitud qiymətindən asılılığını bizdən soruşur. Verilmiş rəqs konturunda yaranan elektromaqnet rəqslərinin məxsusi tezliyi, tezlik kondensatorun yükünün amplitud qiymətindən asılı deyil. Sualımızın cavabı B variantıdır. 72-də mayının sıxlığı hansı cazla ölçülür? Sıxlıq ariometrlə ölçülür. Sualın cavabı C variantıdır. A nöqtəsində yekun sahənin intensivliyinin modulu nə bərabərdir deyir. Deməli, burada hər iki yükün müsbət olduğunu görə bilirik. A nöqtəsində, burada tutalım ki, bir dənə A nöqtəsi var. Burada müsbət yükün yaratdığı intensivlik özündən kənara doğru. Burada da müsbət yük olduğu üçün bunun da özündən kənara doğru. Yəni, burada özündən kənara doğru. Bu birinci müsbət yük üçün özündən kənara doğru. İkinci müsbət yük üçün də özündən kənara doğru yönəlir. Və hər ikisində məsafələrin R, hər ikisinin də yüklərinin Q olduğunu görürük. Onda birincisi üçün də intensivlik KQ bölünsün R-in kvadratına bərabərdir. İkincisi üçün də KQ bölünsün R-in kvadratına bərabərdir. Sağa tərəfdə KQ bölünsün R-in kvadratı, sola tərəfdə KQ bölünsün R-in kvadratı. Nəticədə bunlar bir-birinə aparar və yekun intensivlik sıfıra bərabər olar. Düzxətli hərəkət edən cismə təsir edən qüvvənin zamandan asılıq qrafiki verilmişdir. Cismin başlanış sürəti 0, 8-ci saniyənin sonunda sürəti 4 metr bölü saniyədirsə, cismin kütləsini hesablayın deyə bizə soruşur. Deməli, FT qrafiki verilibsə, FT qrafikində fiqurun sahəsi impulsun dəyişməsinə bərabərdir. Burada görək, hansı fiqurdur? Təbii ki, üç bucaqdır. Üç bucağın sahəsini də
S bərabərdir 2-də 1 AB düsturu ilə müəyyən edə bilərik. Bərabərdir, çünki düzbucaqlı üç bucaqdır. 2-də 1 vurulsun. A-nın qiyməti 10. Baxın bura. Yəni katetlərindən birinin qiyməti 10, digərinin qiyməti isə 8. Onda 2-də 1 vur 10 vur 8 yaza bilərik. 10-u 8-ə vuranda 80, 80-i 2-yə bölərək 40 olar. Buradakı sahə 40-a bərabərmiş. Buranın sahəsi 40-mış. İndi F vurulsun delta T, bilirik ki, cismin impulsunun dəyişməsi qüvvə impulsuna bərabərdir, yəni delta P-yə bərabərdir. Onda biz buradan F delta T-nin 40 olduğunu tapdıq, yazıram bura 40 bərabərdir. Delta P, yəni impulsun dəyişməsi, MV çıxılsın, V0. Bizə cismin kütləsini hesablayın deyir, buradan biz M-i hesablayacaq. M bərabərdir, V çıxılsın, V0 aşağıda, 40 isə yuxarıda bərabərdir, 40 bölünsün, V çıxılsın, V0. Sürətlərin indi başlanğıc və son qiymətlərinə baxırıq. Cismin başlanğıc sürətinin 0 olduğunu deyir, son sürətinin isə 4 metr bölü saniyə. Yəni 4-dən 0 çıxarıq, 4 olar, 40-ı da 4-ə bölərik, 10 alarıq. Cismin kütləsi 10 kilogram imiş və 74-cü sualımızın cavabı beləliklə A variantı tapmış olduq. 75-də sıxlıqları mayının sıxlığından kiçik olan 3 eyni həcimli. Eyni həcimli demək burada arxmet qüvvələrinin bərabər olacağı anlamına gəlir. Kürə şəkildəki kimi İplə qabın dibinə bağlanıb. İplərdəki gərilmə qüvvələrinin modulları arasındakı münasibət T1, T2, T3 şəklində olarsa kürələrin kütlələri üçün hansı münasibət doğrudur deyir. Deməli, cismi ip aşağı doğru çəkməyə çalışır. Yəni, buradakı ipi biz kəsərsək, cisim yuxarı doğru qalxmağa başlayacaq. Onda ip cismi aşağı doğru çəkməyə çalışır və buna biz T1 deyək. Yuxarı doğru isə bilirik ki, arxmet qüvvəsi bu cismi qaldırmağa çalışır. Arxmet qüvvəsi. Eyni zamanda bu cismə aşağı doğru istiqamətdə ağırlıq qüvvəsi də təsir edir. M, J ağırlıq qüvvəsi. İndi bizə məsələnin şərtində deyir ki, eyni həcimli. Arxmet qüvvəsinin düsturu FA bərabərdir Rho maye V batan vurulsun J şəklindədir. Yəni, batan həcimlər əgər eyni olarsa, arxmet qüvvələri də eyni olmaq məcburiyyətindədir. Məsələn, arxmet qüvvəsinin qiymətinə mən burada deyim 40 newton tutalım ki. Onda burada T1 ən böyükdür deyir. T1 üçün də məsələn 30 newton deyəcəm. Onda M1J nə qədər olar? Bura olar 10 newton. Nəyə görə 40 yuxarı çəkirsə aşağıda 40 çəkməlidir. Yəni bu 30 ilə 10-un cəmi 40 olmalıdır. Deməli, birincisi üçün MJ 10-a bərabərdir. Onda birincinin kütləsi deyə bilərik ki 1 kilogramdır. İkincisi üçün tapanda, ikincisi üçün də hamısı üçün arxmet qüvvələri eynidir, çünki eyni həcimlidirlər. Onda ikincisi üçün təsir edən arxmet qüvvəsi də 40 newtondur. Və gərilmə qüvvəsi artıq burada biraz daha kiçikdir. Məsələn, deyək ki, 20 newton gərilmə qüvvəsi təsir edir. Onda ağırlıq qüvvəsinə nə qədər qalır? Yuxarı 40-dır, aşağıda 40 olmalıdır, deməli ağırlıq qüvvəsinə 20 newton qalır. Yəni ikincinin kütləsinin 2 kilogram olacağını taparaq buradan. Üçüncüsü üçün də eyni şey yazanda. Üçüncüsü üçün kütləni bir az daha böyük alacaq. Yəni, üçüncü kütlə ən böyük olacaq, sonra ikinci, sonra isə birinci deyə bilərik. M3, M2, M1 şəklində sıralanacaqdır və beləliklə 75-ci sualımızın cavabında B variantı tapmış olduq. Beləliklə, bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək, özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.